Mango Neşriyatı, 1-ci Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 44, sual 1. Bu sualımız şifrələr bölməsinə aiddir. Gördüyümüz kimi bizə 2 hissə təqdim olunmuşdur. 1-ci hissədə 2 sütun mövcuddur, yəni sütun dedikdə çəkdiyim oxun istiqamətində olan hissələr nəzərdə tutulur. Həmçinin şəkillərin olduğu hissədə də 2 sütun mövcuddur. Biz ədədlərlə şəkilləri qarşılaşdırmalıyıq. Birinci sütun ədədlə, birinci sütun şəkillərlə müqayisə olunmalıdır. İkinci sütunlar isə bir-biri ilə müqayisə olunmalıdır. Diqqətlə baxsaq, görərik ki, həm birinci sütunda, həm də ikinci sütunda qeyd etdiyim şəkil mövcuddur. Biz eyni olan şəkillərdən başlasaq, misalda şəkilləri ixtisar etmək, həmçinin də ədədləri ixtisar etmək bizə daha asan olar. Əgər birinci və ikinci sütunda eyni şəkil varsa, bu o deməkdir ki, ədədlərin olduğu hissədə də elə bir ədədi seçməliyik ki, birinci, ikinci sütunda mövcud olsun. Bu ədəd 3 ədədidir. Deməli, verilən şəklin qarşılığı 3 ədədidir. Bizdən tələb olunan şəkil isə gördüyümüz kimi ikinci sütunda mövcuddur. İkinci sütunda bir şəkli ixtisar etmişdik və bu şəklin qarşılığının 3 olduğunu müəyyən etmişdik. Geriyə yalnız bir şəkil qaldı və buna uyğun olaraq ədədlərin olduğu hissədə də bir ədəd qaldı. Deməli, verilən şəklin qarşılığı da qalan ədəddir, yəni 5-dir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.